Xəbər verdiyimiz kimi Ümid TV-nin Türkiyəyə ezam olunmuş xüsusi müxbiri Fəridə Nizami qızı paytaxt Ankarada bir çox dövlət nümayəndələrlə görüşlərindən sonra Türkiyə Böyük Millət Məclisində millət vəkillərindən Azərbaycanla bağlı münasibətlərini öyrənib. Millət vəkillərindən ən duyğulandıran fikirləri Ərzurumlu millət vəkili İbrahim Aydəmir səsləndi. Azərbaycan dedikdə ilk adınıza nə gəliyor? Azərbaycan dedim mi aklıma yürək gəliyor. Çünkü orası bizim yüreğimiz. Qarabağ aklıma gelir. Mehmet Emin Resulzade aklıma gelir. Azerbaycan'ı ifade eden bütün değerler hemen bir çırpıda aklıma gelir. Onun için Azerbaycan eşittir Türkiye. Azerbaycan eşittir vatan. Kardeşlik. Dostluk da demiyoruz. Dostluk iki öteki arasında olur. Kardeşler arasında dostluk olmaz. Kardeş. Azerbaycan bana bunları tedavi ettiriyor, bunları çağrıştırıyor. Qeyd edək ki, Ümid TV-nin əməkdaşı ilə millət vəkilinin qardaşlıq şüarlı müsahibəsi Türkiyənin parlament TV-sində yayımlanıb.